Baxelə xoş gəlmisiniz. İnternet xidmətinin aktivləşdirilməsi, internet paketləri və digər internet xidmətləri, cin tarifləri haqqında məlumat əldə etmək üçün bir düyməsini. Nəzərinizə çatdırmaq istərdik ki, məlumat mərkəzinə edilən zənglər göstərdiyimiz xidmət səviyyəsini ölçülməsi məqsədi ilə qeyd alınır. Hörmətli abunəçi, operatorla danışıq dəqiqəsi 2 qəpik təşkil edir. Danışıqlar 1 dəqiqə interval üzərində hesablanacaq. Operatorla əlaqələndiririk. Sağ buyurun. Salam əleyküm. Salam. Kimdən danışıram? Adım İsa'dır. Bəli? Adım İsa'dır. İsa. İsa qardaşım, bu sənə zəng etmişdim, xidməti var ha. Bəli. O ayda neçə dəfə ondan 10 qəpik çıxılır? Ayda bir dəfə çıxılmalıdır, yalnız ayrı ayda müəyyən çətinliklər olub əmin xidmətlə bağlı. Sonra onu hansı nömrə ilə bağlıdır? Elə bu nömrə ilə. Standart olaraq ayda bir dəfə çıxılmalıdır xidmət haqqı. Bəs niyə standartdan kənara çıxılır ki bu baksəldə? Sistem çətinliyi olmuşdur bu ayda, cari ayda, amma sizin nömrənizdə bu xidmət ümumiyyətlə yoxdur. Bir qədər mən ondan sonra ləğv elədim də. O ikinci dəfə məndən çıxılandan sonra mən ləğv elədim. Aydın oldu. Gözləri zəhmət olması yoxdur nömrəniz o halda. Ləğv eləmişəm. İki dəfə çıxılıb məndən. Aydın oldu. Yox deyirəm nömrəni. Gözləri zəhmət olması. Sonuncu dəfə 8 noyabrda çıxılıb 10 qəpiyə ona görə. Ondan qabaqda çıxılıb 18 oktyabrda 10 qəpiyə. Bununla bağlı mən sizin çətinliyinizi qeydiyyat alacağım, yönləndirəcəm texniki şöbəyə, onlar tərəfdən baxılsın çətinliyinizə. Bu çətinlik deyil, bu oğurluqdur. O çətinlikdir, sistem çətinliyi olur, sistem nasazlığı olur. Sistem nasazlığı olursa mənə artıq 10 manatlıq balans atsın da. Sistem nasazlığı, yəni o qaydada sistem nasazlığı olsa balans artırma ilə bağlı ola bilər. İndi bir dəqiqə mənim sualıma cavab verin. Neçə milyon baksəldə abonent var? 4 milyon. Bu 4 milyonun 4 milyonuna 10 qəpikdən vuranda nə qədər eləyir? Özünüzü hesablaya bilərsən. Hə, mən yaxşı bilirəm də, düzdür. Bəli. Bu oğurluq deyil, nədir bəs? Əgər vəsait qaytarılırsan, oğurluq deyilir. Nə vaxt qaytarılıb mənim vəsaitim? Sizə qaytarılmıyıb, çünki indi müraciət edirsin. İndi müraciət edirsin. Yox, deməli, ağlamayana məmə yoxdur da, belə çıxır da, hə? O qədər milyon, 4 milyon içində hamı zəng eləməlidir ki, mənim vəsaitimi qaytar, siz qaytarmalısınız. Evet, sadəcə yanlışlıqdır. Onu biz özümüz aşkar etdiyimiz... Bəs onda niyə belə danışırsan ki, qaytarılır da? Hardan qaytarılıb? Mən zəng eləyəndən sonra qaytarmalısınız. Mən qeydiyyat aldım, qaytarılacaq. Bu bir, ikinci də ki, o gün, 3 gün bundan qabaq mən yoldaşımın da nömrəsindən çıxılmışdı. Zəng elədim, o da qaytarıldı 9 qəpik. Səhər baxırıq ki, 1 qəpik balansda pul var. O da yalandan mesaj göndəriblər ki, qaytarıldı. Amma heç bir şey də qaytarılmadı. Hansı növrədir? Danışmadan baxırıq ki, 1 qəpik balansda pul var. Bu nə deyə, bu nə şeydir? Bu, cəmaatın cibindən qəpik quruş uğramaq nə deməkdir bu? Yoxdur, məlumat verəcəm, ayrılmayıq xəttən zəhmət olmaqda. 4 milyon baksəldə abonent var, deməli, kim zəng eləyirsə sizə 10-10 qəpiyini qaytarırsınız. Kim eləmirsə, deməli, qaytarmırsınız. Elə də qoyursunuz gedir də dibinə kimi. Danışıq qaydalarına reytin şirkəti müraciət edəmişsiniz. Şirkətə müraciət eləmişəm, mən şirkətdən qorxmuram ki. Mənim cibimdən uğurluq eləyir şirkət. Ay kişi, sənin şirkətimin rəhbəri mənim cibimdən uğurluq eləyir. Hey, sizin cibinizdən uğurluq olmaq, bu sadəcə sistem nasazlığıdır. Nasazlıqda artıq pul qoysun da mənim balansım, əgər çaşıbsa. Cibimdən niyə uğurluq eləyir ki? Uğurluq eləyib, 3 gündür dillənmirəm. Hələ görüm, qaytaracaqsınız ya qaytarmayacaqsınız. Mən zəng eləyəndən sonra deyirsiniz ki, nəzərə alarıq. Qeydə alarıq, qaytararıq. Ha, xeyr olasan, deməli 4 milyondan 10, 5 nəfəri, 10 nəfəri zəng eləyirsə, onun pulunu qaytarırsınız. Qalan yerdəkilərə qoyursuz gedir də, 10 qəpikdə. Etik normalara riayət edin zəhmət olmasa, sonuncu xəbərdarlıqda, əks halda əlaqəsində kəsiləcək. Elə ondan başqa gönəbilirsiniz. Mən pulumu qoyun yerinə. Mən sizə demirəm, mən artıq pul verin.
başa düşdüm, üzr istəyirəm. Məlumatı 1000-ci sona kimi çatdırım. 2-ci nömrə kimin adınadır? Əşidi, onu mən şəxsiyyət vəsiqəsinin koduna baxıb deməliyəm sənə. Bəli, ya da ki, həmin nömrədən zəng eləməz. Qardaş, o nömrəni qoyuram bir qırağa. Mən öz nömrəmi səndən danışıram. Bax, bu yığdığım nömrəni. Mənim pulumu qoy yerinə. Qeydiyyat alındı, yönləndirildi. Nə vaxt yönləndirildi? Yaxşı, bu səndən danışığım var, ha, indi. Bunu bir dəqiqə ərzində neçə qəpik çıxılır? Dəqiqəsinə 2 qəpikdən. Dəqiqəsinə 2 qəpikdən. Mən boş-boşuna mənim gözüm atmır, bax, sələ zəng eləyəm. Bəs bunu hara yazaq? Bax, bu sizlə danışıq dəqiqəmi hara yazmalıyam mən? Hə? O sizin şəxsi hesabınızdan çıxmış. Ay, şəxsi hesabımdan nəyə görə çıxılmalıdır? Məndə problem yaratmışsınız ki, mən sizə zəng eləmişəm də. Başa düşdüm, sizə bir müraciət edirsiniz. Qardaş, oğurluq eləməyin, mən də sizə zəng eləməyim, mənim də balansım getməsin də. Nəzərə alındı, yönləndirildi müraciət. Nə yönləndirildi? 10 qəpik. Bəs sənlə danışığım niyə yönləndirilmiş? Kefimdən sizə zəng eləməmişəm, hey mən? O sistem çətini deyil, o sizin zənginizdir. Sizin şirkətin rəhbəri oğrudur, oğru, toyuq oğrusudur. Etik normalı rəyət. Məndən 4 milyondan, eşit gör nə deyirəm, 4 milyon əhalidən yığılan puldan geçsin arvadına tursi qalsın. Başa tutuyor. Daha çok oğru, bəli mənim səsimi verin rəhbəri bizə.